Tuzal soyqırımla bağlı təsiratımız nə ola bilər? Ancaq erməni soyqırımının dünyaya tanıdılması bundan sonra da erməni soyqırımı nəticəsində 613 nəfər qətlə yetirilib, xüsusi amansızlıqlar. 63 nəfər uşaq qətlə yetirilməsi Mənə danışırsınız orada. Biz də danışmaq, biraz bizdən xoşluqsuz belə görəndik. Deyirəm, siz telefonu danışırsınız. Ocaq soyqırım gülməlidir. Qulağındadır. Redaktor. Gülməli bir şey var. Gülməli olmayan vaxtı gələşdə çəkərsiniz. Ayıb onların kurumuş görmüştür. Al-hazırda da bir gün onları yüksek. Hanım da çok gururludur. Allah tüm şehrine.